Cəhənnəm dedikdə hər kəs günahkar insanların öldükdən sonra düşdükləri yeri xəyalında canlandırır. Lakin yer üzünündə cəhənnəm adlandırılan yerləri var. Bu yerlər dünyanın ən təhlükəli yerləri olaraq bilinir. Bugünkü videomuzda dünyanın ən təhlükəli bəzi yerləri haqqında olacaq. Kənardan hər şey sakit görünür. Ancaq bura dünyanın ən vahiməli məkanlardan biridir. Namibiyanın Skeletor sahili həm adı, həm də görünüşü ilə kifayət qədər mənfi təsəvvür yaratsa da, bu məkan son illər ölkənin ən diqqət çəkən turizm zonasına çevrilib. Portuqaliyalı dənizçilər ilk dəfə bu ərazini görəndə buranı cəhənnəmin qapısı adlandırıb. Bu isə heç təsadüf deyil. Dəniz kənarında yerləşsə də, sanki su üzünə həsrət qalan sahil yanı ərazi bölgənin sanki fəlakət zonası olduğunu işarə edir. Elə yerli tayfalarda bu bölgənin sanki Tanrının yadından çıxdığı bir yer olduğunu deyirlər. Hələ əsrlər öncə Buşmenlər bu ərazini Tanrının qəzəblə yaratdığı yer adlandırırdılar. Hazırda burada yaşayış yoxdur. Sadəcə olaraq ilin müəyyən vaxtlarında bura turist səfərləri təşkil olunur. ABŞ-ın Oklahoma ştatının Newcastle şəhəri tornadoların ən çox görüldüyü yerdir. Bura demək olar ki, hər il tornado fəlakətləri baş verir. Newcastle şəhər sakininin çəkdiyi bu videoda 2019-cu ildə yüzlərlə insanın həyatına son qoyan tornadonun yaranması əks olunub. Maşın dayanacağından çəkilən videoda tarla üzərində hava burulğanının əmələ gəlməsi görünür. İlk öncə kiçik tornado kimi başlayan hava burulğanı sonra saatda 300 km sürət toplayaraq tornadolar üçün nəzərdə tutulmuş ən yüksək kateqoriyaya F5-ə qalxıb. Daha sonra More şəhərinə irəliləyən tornado məktəbləri və bir çox yaşayış məkanlarını dağıdaraq 390 insanın ölümünə səbəb olmuşdur. Əvvəllər buranı cənnət torpaqları adlandırırdılar. Ancaq bugün isə Kitarum çayında zibillərin çoxluğundan su belə görünmür. Kitarum çayının suyunun adi çayın sudan 1000 dəfə çirkli olduğu deyilir. Çaya atılan zəhərli maddələr çayın ətraf ərazilərində yaşayan 200 min insan üçün təhlükə mənbəyi sayılır. İndoneziyada fəaliyyət göstərən 2000-ə yaxın fabrik tullantılarını bu çaya axıdır. Əslində bu böyük bir fəlakətdir. Çünki Kitarum çayı minlərlə insanın həyat mənbəyidir. Rusiya ərazisində yerləşən Yakutiya şəhərinin Oymyakon kəndi insanların yaşadığı ən soyuq bir yer olaraq bilinir. Bu soyuq kənddə hardasa 500 nəfərə yaxın insan yaşayır. Burada havanın temperaturunun -71 dərəcəyə qədər qalxdığı görünüb. Belə soyuq temperatura görə evlərin içinə kanalizasiya və su xətləri çəkmək qeyri-mümkündür. Buna görə də sakinlər ayaq yollarını evin çöllərində inşa ediblər. Kənddə isinmək üçün yalnız odun və kömürdən istifadə edilir. Bu kənddə yay da çox soyuq olur. Belə ki, yayda havanın temperaturu -20 dərəcə olur. Heç bir məhsulun yetişmədiyi bu kənddə yalnız şimal maralı və at əti ilə qidalanırlar. Kənd sakinləri maşınlarını günün 24 saatı işlək saxlayırlar. Çünki mühərriki söndürdükləri təqdirdə maşınların mühərriki donur. Kənddə havanın temperaturuna görə çöldə qalan hər bir şey donur. Eyni ilə bu banan kimi. Queimada Grande və ya İlanlar Adası adlanan bu ada São Paulo şəhərinin 43 hektarlıq ərazisində yerləşir. Əsas özəlliyi isə dünyanın ən təhlükəli adası adına sahib olmasıdır. Adanı bu qədər təhlükəli edən yaşıl gözəlliklər altında yaşayan sürünənlərdir. Daha dəqiq desək, ilanlardır. Bu səbəbdən ada İlanlar Adası adlanır. Ada o qədər təhlükəlidir ki, Braziliya hökuməti tərəfindən adaya giriş qadağan edilmişdir. Burada yaşayan ilanların uzunluğu 70 cm qədərdir və digər Cənubi Amerika ilanları ilə müqayisədə 2 qat zəhərlidir. Arada yaşayış olmasa belə, dəfələrlə balıqçıların ölümünə rast gəlinib. Yalnız xüsusi geyimlə alimlərin buraya girişinə icazə verilir. Arada müxtəlif növ ilanlar yaşayır. Bunlardan botrops insanlar üçün ən təhlükəlisidir.
Onun dişləməsi qurbanının bütün toxumalarının dağılmasına gətirib çıxarır. Hətta bioloqlar belə ilanların öyrənilməsi üçün adaya çıxmağa xüsusi icazə alırlar. İlanlar adasının sahillərinə üzüb yanaşmağa isə yalnız Braziliya dəniz donanmasının gəmilərinə icazə verilir. Nios gölü Kamerunda yerləşir. Afrikanın qərbindəki bu göl olduqca gözəl mənzərəyə və mavinin ən gözəl tonuna malikdir. Göl aktiv vulkan qatının üzərində yerləşir. Magma qatından gölə sızan karbon dioksid baş verə biləcək zəlzələ və ya sürüşmə zamanı zəhərli qazın havaya yayılmasına səbəb ola bilir. 1986-cı ildə gölün partlaması nəticəsində 1700-dən çox insan həlak olmuşdur. Fəlakət gecə vaxtı baş verdiyinə görə yerli əhali yuxudaykən karbon dioksid zəhərlənməsinə məruz qalmışdır. Ətrafda olan bütün canlılar demək olar ki, bu hadisə nəticəsində məhv olmuşdur. Belə bir hadisənin baş verməməsi üçün bir sıra tədbirlər görülsə də, təhlükə hələ də qalmaqdadır və buna görə də bu yer dünyanın ən təhlükəli yerlərindən biri olaraq bilinir. Hindistanın egzotik təbiəti və mədəniyyəti turistləri özünə həmişə cəlb edir. Amma burada elə bir yer var ki, ziyarətçilər üçün olduqca təhlükə doğura bilər. Təhlükə mənbəyi Sentinel adasının sakinləridir. Yerli əhali gələn qonaqlara qarşı heç də qonaqpərvər münasibət bəsləmir. Əhali öz qəbilələri xaricindən heç kimlə əlaqə qurmamağı üstün tutur. Bu hətta düşmənçilik həddinə belə çata bilir. Buna görə də bu adaya gediş qadağan edilmişdir. Danakil səhrası Efiopiyada yerləşir. Danakil səhrasını hətta yer kürəsinin cəhənnəmi adlandırırlar. Qorxunc səhranın torpağı, duzla, kükürt turşusu və yer qatına qalxan zəhərli qazlarla doludur. Səhranın qeyri-adi landşafında sarı və narıncı rənglər üstünlük təşkil edir. Yayda burada çox isti olur, belə ki havanın temperaturu müsbət 50 dərəcə olur. Danakil səhrasının xarici görünüşü insana sanki başqa bir planetdə olduğunu hiss etdirir. Oksigen azlığı və zəhərli qazlar ucbatından bu səhrada praktik olaraq həyat yoxdur. Tektonik plitələrin burada yerləşməsi nəticəsində qorxunc yerdə zəlzələlər tez-tez baş verir. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.